Ermənistanda hətta ən qatı radikallar belə Qarabağın Azərbaycanın nəzarətinə bir dəfəlik keçdiyini qəbul etmək məcburiyyətinə qalsalar da, o cümlədən İrəvanda etiraz mitingləri və küçə yürüyüşləri səngisə də, keçmiş Xarici İşlər Naziri Vardan Askanyan yenə baş nazir Nikol Paşinyana Qarabağ uğrunda mübarizə apar səpkili açıqlamalarla ona ağıl qoymaq istəyir. Askanyan deyir ki, Nikol Paşinyan Fransanın dəstəyinə istinad etməlidir. Yəni demək istəyir ki, Fransa yeganə ölkədir ki, Azərbaycanla mübarizəni davam etdirir. Axaraz xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinoğlu qeyd edib. Askanyan bunu deyərkən Fransanın bu mübarizədə hansı nəticə əldə etdiyini söyləməyi unudur. Çünki ortada Fransanın Azərbaycanla münasibətlərini gərginləşdirməkdən başqa ermənilər üçün müsbət nəticə yoxdur. Askanyan eyni zamanda onu da bildirir ki, Ermənistan hakimiyyəti passivləşdikcə onların əvəzinə Qarabağ uğrunda heç kim mübarizə aparmayacaq. Bu məsələdə Askanyan haqlıdır. Nikol Paşinyan Qarabağ yükündən qurtul və mövcud reallıqları nəzərə aldığına görə yalnız Ermənistana aid məsələlərlə məşğul olmaq istəyir. Beynəlxalq aləm bu günlərdə yaxın şərqdəki gərginliyi müzakirə edir. Qarabağ müzakirə mövzusu olaraq bitmək üzrədir. Bizim üçün isə yeni dövr başlayır. Bölgəni məskunlaşdırmaq deyə politoloq vurğulayıb.